Alo. Alo, salam ana. Salam oğlum, salam əsgər. Necəsən sən? Sənə qurban, yaxşıyam mən. Sən necəsən? Ay maşallah, sənə əhsən. Ağrılarım olur hərdən. Keçib gedir. Əvvəlki də çox incitmir. Səhər qonşu Çimnazgilin evlərini süpürmüşəm. Fatmagilin bütün işini bitirmişəm. Arzugilin xalçalarını götürmüşəm yumaq üçün. Sən özündən danış görək, əskərliyin hələ bitmir? Nə qaldı ki, hikayə? Yaz qutarsın, üzü yaya. Təqris olub qayıdacam. Bir də gördün, gecə gəlib yatan yerdə oyadacam. Narahat da olma qəti. Yerim rahat. Yeməyimiz, içməyimiz var hər saat. Sabah poçtla 20 manat göndərəcəm, götürərsən. Qoy gedilin yan cibinə, itirərsən. Ayana, lazım deyil, dalaşmayaq. Uşaqsa nəsən elədir, bu barədə danışmayaq. Lazım olsa istəyərəm. Bilirsən ki, utanmıram, mənə pul ver, söyləyərəm. Nəsə ana, vaxtım azdır, düzülüşdür. Növbədəyəm bu gecəni, sıra üçün hamı düşdü. Öpdüm səni. Get, bala, get. Ayıq-sayıq xidmətdə ol. Komandirin nə deyirsə, sözün eşit, diqqətdə ol. Sabah mənə zəng elə, ha. De amanət ol Allaha. Sağ ol. Sağ ol. Salam ana. Salam oğul, siz kimsiniz? Dünən gecə... Dünən gecə? Ana, dünən gecə şəhid olan övladımın dostuyuq biz.